bayaqdan indi müxtəlif deyir münasibətlərlə içmişik. Mən həmişə ürəyimdə olan bir sözü bu günlərdə bax burdan nə hansı istiqamətə baxsa gözümüz elə fırlanıb dayanır Hacı müəllimdə. Hacı müəllim mən həddindən artıq çox istəyirəm və doğrudan deyirəm ki, həmişə ürəyimdə çox böyük fəxr edirəm ki, yəni bizim yaxınlığımız, mehribançılığımız, ünsiyyətimiz, oxumağın eşidirəm, zövq alınan bu öz yerində. Mən ən azı sadəcə bir şeylə fəxr edirəm ki, bu adamla bir dövrdə yaşayıram. Bu adam diri bir tarixdir və hərdən birdən oxumağına qulaq asandan sonra da özünə deyirəm ki, sən adam deyirsən. Çünki adam bu cür oxuya bilməz. Elə bir ki, bu kənar bunu ulduzdan göndəriblər ki, gəlsin bu xalqı, bu cəmaati və xüsusən bizi ki, onu az çox anlayır o. Ürəkdən istəyirik, dərk edirik. Bizim üçün göndərilmiş bir böyük xoşbaxtlıqdır. Hacı müəllim, mən Allahdan arzu edirəm, yəni bu hamımızın arzusudur ki, sağlam olası, ömrümüzdən olsun. Və əgər doğrudan belə bir şey mümkündürsə və bu Allah bunu günaha yazmazsa, mən belə sid ürəkdən razı olardı ki, mənim ömrümdə neçə illəri altın versin sizə ki, siz... O günahdır. İndi günahsa da savaba yazılsın. Çünki siz çox lazımlı, çox vacib adamsınız. Sizin ən adi danışığınızın özü də müqavimətdir. Siz qeyr-adi bir adamsınız və mən arzu edirəm ki, həmişə varlığınızla, bu şirin söhbətinizlə, bu nadir oxumağınızla bizim məclisləri, Azərbaycanın məclislərinin bəziyyəsi və Azərbaycan xalqının rəmzlərindən birisiniz. Var olun, sizin sağ olun. Allah. Sağ olun. Sağ olun. Mənim üçün bir yaxşı sözdür. Bir gün istənmişdik. Mən nə edim, mən belə gec hal verdim. Dedi, hələ sən yetimin birisən. Mən olmasaydım, sən yetimsən ortalıqda, doğru deyir. Niyə görə? Biri var ki, çıxıb Həzbaba deyirsən. Biz hələ yaxşı muhammad deyirik, yemizdən yaxşı qədər deyirik. Bu kişi məni o 70 illiyimdə tanınmayanlərə tanısın. Görünən şeydir, bu led bütün dünyanı gezir. Hacı müəllim, bizim xoşbaxtlığımız odur ki, siz nə qədər böyük adam olduğunuzu özünüz bilmirsiniz. Bu yaxşı. Çünki nə qədər böyük olduğunuzu bilsəyiniz, çox xoş edirəm. Sağ olun, sizin sağ olun.